Salam, mən Həsən Ova Əfsanə, Ucar rayon Müslük kənd 8 saylı kitabxananın filial müdürü. Bugün mən sizlərə Rəşad Nuri Güntəkin haqqında danışmaq istədim. Rəşad Nuri Güntəkin 1889-cu ildə İstanbulda ordu zabiti Nuri bəy ilə Ərzurum valisi Yavər Paşanın qızı Lütfiyyə xanımın ailəsində anadan olmuşdur. İlk təhsilini Çanaqqala orta məktəbində alan Güntəkin daha sonra təhsilini İzmirdəki Ferler məktəbində davam etdirir. 1912-ci ildə isə İstanbul Universitetinin Ədəbiyyat Fakültəsini bitirir. Güntəkin 1927-ci ilə qədər Sultanisi, İstanbul Beşiktaş İttihat və Tərəqqi Məktəbi, Fatih Vəqfi Kəbir Məktəbi, Axşəmsəddin Məktəbi, Fənəryolu Muradi Hamis Məktəbi, Osman Qazi Paşa Məktəbi, Vəfa Sultanisi, İstanbul Oğlanlar Litseyi, Çamlıca Qızlar Litseyi, Kəbədaş Oğlanlar Litseyi, Qalatasaray Litseyi və Ərənköy Qızlar Litseyində fransız və türk dillərində dərs deyir. 1927-ci ildə Maarif müfəttişi vəzifəsinə təyin olunur və bu arada dil heyəti ilə birgə bəzi çalışmalarda bulunur. 1939-cu ildə Çanaqqaladan Türkiyə Böyük Millət Məclisinə millət vəkili seçilir. 1946-cı ilə qədər millət vəkili olur. 1947-ci ildə Cümhuriyyət Xalq Partiyasının Ankara'da çap olunan Ulus qəzetinin İstanbul qolu olan Məmləkət qəzetini nəşr etdirir. Sonra yenə yenidən müfəttiş kimi çalışır və 1950-ci ildə UNESCO-nun Türkiyə təmsilçisi və tələbə müfəttişi olaraq Parisə gedir. 1954-cü ildə isə yaşı səbəbindən bu vəzifədən istifa verməli olur. Bundan sonra bir müddət İstanbul Şəhər Teatrlarının Ədəbi Şurasında fəaliyyət göstərir. Yazıçılığı və maarif müfəttişi vəzifəsinə Güntəkinə doğma Anadolusunu qarış-qarış gəzmək imkanı verdiyindən ədib Anadolu insanına yaxından bələd ola bilmişdir. Əsərlərində Anadolu'dakı yaşamı və toplumsal sorunları ələ almış insanı insan-çevrə münasibətləri içində yansıtmışdır. Romanlarında istifadə etdiyi dil və anlatım olduqca aydın, diyaloqlar isə canlıdır. Yazdığı, tərcümə etdiyi, kitab halına sala bildiyi və ya dərgi qəzet səhifələrində teatr repertuarlarında bulunan əsərlərinin sayı 100-ə çatır. Onun romanları Çalı quşu, Gizli əl, Damğa, Dodaqdan qəlbə, Axşam Güneşi, Bir Qadın Düşməni, Yaşıl Gecə, Acımaq, Yarpaq Tökümü, Dəyirman, Qızılcıq, Dağları, Miskinlər Təkkəsi, Xarabalıqların Çiçəyi, Kavak Yerləri, Son Sığınacaq, Qan Davası, Ateş Gecəsi, Göyüzü, Köhnə Xəstəlik. Rəşad Nuri Güntəkin ağciyər xərçəngi diaqnozu qoyulduqdan sonra yazıçı müalicə olunmaq üçün Londona yollanır və orada vəfat etir. Rəşad Nuri Güntəkin 1956-cı il dekabr ayının 13-də Qaracamaat qəbristanlığında dəfn edilir.